Tərəfləri 12, 18, 24 olan üçbucaqlə oxşar olan üçbucağın tərəflərin uzunluqları aşağıdakılardan hansı ola bilər? Oxşar üçbucaqların tərəflərinin nisbətləri bərabərdir. Yəni məsələn 12-nin a-ya nisbəti, 18-in b-yə nisbəti və 24-ün də c-yə nisbəti bərabər olmalıdır. <coughs> Buraya da baxaq. Deməli Ə məsələ üçün A variantına baxsaq, 12-ni 2-yə bölsək 6, 18-i 3-ə bölsək 6, 24-ü də 4-ə bölsək 6 düşür. Deməli, elə doğru variantımız budur. Lakin digərlərini yoxlaya bilərik. 12-ni 6-ya bölsək 2, 18-i 9-a bölsək 2, lakin 24-ü 10-a böldükdə isə 2.4 böldük deyisə, düşür. Deməli, bu cavabı götürə bilmərik. Ümidlə yoxlasaydıq, yəni görərdi ki, bu doğru deyil. Sonra 12-ni 36 və yaxud da, e, bunlar daha böyükdür hesnə yaza bilərik. 36-nı 12-yə bölsək 3, 64-ü 18-ə bölsək 3 düşmür. Deməli bu cavab da övdəmir. 24-ü 12-yə böldükdə 2, 36-nı 18-ə böldükdə 2, lakin 44-ü 24-ə böldükdə isə 2 düşmür. Deməli bu cavab da doğru deyil. Həmçinin burada da baxa bilərik. 12-nin 2-yə nisbəti 6. 18-i 6-ya böldükdə 3. Deməli avtomatik olaraq bu cavaba da götürə bilmərik. Deməli doğru cavabımız 2 3 4 olan cavabdır.